Elə istəyərdik ki, tanınmış bəstəkar, xalq artisti Eldar Məlim Mansurovla bu haqda ətraflı danışaq. Eldar Məlim, buyurun, salamlayıram sizi. Hər vaxtınız xeyir olsun, buyurun, zəhmət olmasa Eldar Məlim. Hoş gördük sizə. Eldar Məlim, təbii ki, dünya musiqi sənayesi hər gün böyüyür. Bu rəqəmlər ən azından bunu deyir. Az öncə də həmin rəqəmləri bir daha diqqətə çatdırdıq. Amma Azərbaycan musiqisi bugün dünya səviyyəsinə çıxarılacaq dərəcədə böyüyə bilirmi? Yoxsa 100 il əvvəlki, 50 il əvvəlki musiqilərdə ilişib qalmışıq hələ də? Çox yaxşı sualdır, amma iki başlı cavabı var bunun. Bu, indiki zaman belədir ki, internet dövrüdür, rəqəmsal platformalarda Azərbaycan çox musiqiləri orada səslənir. Elə mənə özüm də rəqəmsal platformalara musiqilərimi vermişəm, yükləmişəm. Yəni, təkcə mahnı janrı yox, klasik musiqilərimi də, digər üslubda olan musiqilərimi hamısını vermişəm. Mən baxaram, məndən başqa da o qədər adam musiqi. Valla Azərbaycanda Üzeyir Bey'den bugünə qədər bu qədər musiqi yazılmamış ki, son vaxtlarda bu qədər musiqilər var. Baxıram, hər gün nə qədərsə yeni musiqilər gedir. Amma çox maraqlı bir faktdır ki, bugünə qədər yaşayan yenə bizim klasik bəstəkarların əsərləridir, klasik musiqilərimizdir. Belə baxanda dövlət tədbirlərində, bütün rəsmi tədbirlərdə, hər yerdə bizim klassiklərimizin yazdığı əsərlər səslənir. Müasir əsərlər, deyərdim ki, yox dərəcəsindədir və yaxud yazılırsa da səslənmirlər. O niyəsi cavabı mən verə bilmərəm, çünki mənim heç bir səlahiyyətim yoxdur bu işdə ki, yəni ki, neyisə həll edeyim, neyisə necə edeyim. Amma Azərbaycanda bəstəkarlar hər zaman olub. Mən məsələn belə bir şey deyərdim ki, bizim bütün deyərdim, dövlət tədbirlərində, rəsmi tədbirlərdə əsasən ifa olunan əsərlər Üzeyir Bey'dir, musiqisidir, Fikrət Əmirovun, Qara Qarayevin və bunların əsərləridir. Amma təkcə bu üç nəfərin Azərbaycan musiqisi bitmir axı. Bu qədər Azərbaycanda bəstəkarlar buraxılıb. Bu qədər bəstəkarlar, Arif Məlikov var, Axşın Əlizadəsi var, Musa Mirzəyev var, Muxtar Zülfüqarov, Cövdət Hacıyev, böyük bəstəkarlarımız var. Bunların musiqiləri niyə səslənmir? Bu proqramları təşkil edəndə, konsert proqramlarını quranda niyə görə bu əsərlər, bu bəstəkarların məsələn, hamısının şah əsərləri var. Niyə bunların şah əsərləri bu konsert proqramlarına salınmır? Üç dənə, beş dənə əsərdir. Koroğlu Vertürosudur, Azərbaycan Kapriçosudur, bir də ki, İdrimli yollarla barətindən qara qara edir bir orada qızların rəqsi o musiqidir. Mən bu sualın cavabı sizdə varmı? Sizcə nəyə görə? Bunu mənlə, bunu salahiyyətli adamlar, kimlər ki bu konsert proqramlarını qururlar, kimlər ki şeylə, yəni ki hər dəfə eyni, belə çox ki Azərbaycan musiqi ilə eyni musiqilərdə, eyni adamlardan ibarətdir. Amma musiqiçi çoxdur, bəstəkar da çox olub bu vaxta qədər. Axı o musiqilər bizim üçündür, biz istəyirik o musiqiləri. Sizin üçündür, sonra siz danışın da. Siz gəlir deyəsiniz. Sizin ərimizdə efirimiz var. Siz gəlir deyəsiniz bunu. Mən harada imkanım var, danışıram mən. İstəyirsəm, mətbuatda orada danışıram, televiziyada, radioda. Mən həmişə bu şeyləri deyirəm. Amma ki, mən deyirəm, belə mən də işitirəm. Eldar Məlim, bugün həm də yeni qanunlar var, daha doğrusu yeni trendlər var. Tələb təklif məsələsi. Yəni, vətəndaş nəyi tələb edir və biz ona nəyi təklif edirik? Söylədiyiniz musiqilər daha çox tələb gördüyü üçün ancaq onlara müraciət edilir, yoxsa digərləri üzə çıxarılmadığı üçün. Bəlkə biz cəmiyyəti bu istiqamətdə kifayət qədər marifləndirmirik, onlara həmin musiqiləri təqdim etmirik. Əsası da odur ki, təqdim olunmur bu musiqilər. Bax, niyə görə? Bax, vaxtı ikən Sovet dövründə Ulu Öndər, deməli, o vaxt Azərbaycan birinci katibi idi. O, deməli, elit üçün, bütün vəzifədə olan şəxslər üçün konsertlər təşkil edirdi. Simfonik orkestrin filarmonika konsertlərini, Niyazi Rəhmətli, o da dirijorluq edirdi. Deməli, təkcə Azərbaycanın məşhur bəstəkarlarının əsərləri yox, dünya bəstəkarlarının, dünya musiqisinin gözəl nümunələrini orada verirdilər. Məsələn, şeydə, hamıda, hətta heç başa çıxmayan adamlar da gəlirdilər, otururdular, yavaş-yavaş mariflənirdilər. İndi klasik musiqi demək olar ki, efirlərdə yoxdur. Bir dənə Azərbaycan televiziyasıdır, o da hərdən bir məsələ elə vaxtlarda verir ki, məsələn, o vaxtda ya cəmaat işdən çıxır, məsələn, avtobusda olur, qulaqsa bilmir, baxa bilmir. Ya görsən gecə elə bir vaxtda verirlər ki,
Yəni ki, cəmaat yatırı vaxtı, çünki səhər durub işə getməlidir. Bax, belə-belə momentlər var bu şeylər. Bəs bazar iqtisadiyyatı olduğu bir dövrdə, yəni bütün bunlar necə tənzimləməlidir? Müasir gənclər istəyirlər ki, daha belə deyim, əyləncəli musiqilər gündəmdə olsun. Klassik musiqilərə maraq bir o qədər də Azərbaycanda çox deyil. Yəni bir Avstriya ilə müqayisədə təbii ki, bir o qədər də çox deyil. O tələbatı necə yaradaq insanlarda? Mən cavan olmuşam da, mən də indi gəlib çatmışam deyə belə baxanda bir yaşlı adam, amma ki mən də cavan olmuşam da. Mənim vaxtımda televiziya olub da, mən də o televizora baxmışam da, mən də o radiolara qulaq asmışam da, mən də o qəzetləri oxumuşam vaxtınkən də. Yəni indiki kimi deyildi, ay məndən cavan, cəmaat nə tələb edir onu verməlisə. Onu da elə ki, amma həddini bilginə neyi nə qədər verirsə. Məsələn, vaxtınkən deyərdim ki, belə bir müqənni vardı erməni, Boka deyirdilər. Bakıda aram mahnıları oxuyurdu, adım qoymuş da şanson mahnıları. Bu günləri efirlərimiz hamısı şanson mahnılardır. Yəni ki, normal mahnılar demək olar ki, azdır efirdə. Yəni ki, belə-belə şeylərdir. Onun təbliği, məsələn, o vaxtı icazə yox idi elə şeylərdir efirdə. Efirlərin kim ki vardı, rəhbəri idi, onlar özləri qurmalıdırlar, konsert proqramını, o sistemi kimləri. Bunlar baxırlar, bu gün də filankəs moddadır, dəbdədir, filankəs çağırır efirə. Başqası dəbdə döyür, amma ki, başqası sənətkər də axı, sənətkər də çağırın da. Üç dənə çağıranda dəbdə olanı, heç olmasa bir dənə sənətkar çağıranda. Elbir mən, bugün biz biraz əvvəl rəqəmlər təqdim elədik. Dünya musiqisi artıq iqtisadiyyatın bir sahəsidir. Hamı musiqi biznesindən, musiqi sənayesindən danışır. Amma ölkəmizdə, düzdür, show biznes üçün bunu təqdim edirik, amma biznes deyə bilmirik sözün həqiqi mənasında. Bəlkə bu tələblə bağlıdır, tələbatla bağlıdır. Niyə Azərbaycanda sözün həqiqi mənasında bu biznes? Bu musiqi sənayesi hələ də formalaşmıyor. Çünki bizneslə bazar arasında böyle bir fərq var. Bizimki şov bazardır, şov biznesdir. Mən həmişə demişəm bu sözü, uzun illərdir mən bu sözü deyirəm. Yəni bazar ayrıdır mı? Məsələn, biznes ayrıdır. Məsələn, bazarla marketin, yəni belə bir fərq vardır bir-birindən də. Şov biznesdə də bəbələnci bir fərqlər var. Yəni ki, şov biznesi də bir baraca səriştəli adamlar idarə etməlidirlər. İndi nətərdir? Biri-biri ilə patruqadır, biri-biri ilə dostluq, güclə dartır götürür ki, gəl səninlə yaxşı oxuyan eləcəyəm, gəl filan şey, filan qədər pul bıraq ki, ilə bunu eləyim, eləyim. Bax, belə sənət gedmir. Vaxtıykən mənim yadıma gəlir ki, bədii şuralar vardı. İndi ki, bədii şura eləm, bu deyil, də, yəni ki, amma keçmişdəki bədii şura başqa idi. Efirə gedən musiqiləri, telekanal, bir də kanalımız vardı, ASTV, özü alırdı o əsəri. Bu əsəri almadan ötürü böyük bir orada bədii şura yaratmışdı. Kimlər bu bədii şurada? Tofiq Quliyev, Rauf Hacıyev, Akşin Əlizadə, Vasif Adgözalov, sonra Bəxtiyar Vahabzadə, nə bilim bu kimlər, kimlər, hamısı məşhur adamlardır. Onlar bir də ki, ASTV-nin kollektivləri vardı. Yəni ki, həm simfonik orkestri vardı, həm estrada orkestri vardı, həm xalq çalğı alətli orkestri vardı və ayrı-ayrı solistlər vardı. Bunları, deməli, hamısına musiqi vermədən ötürü, bədii şura yaranmışdı, alırdı onu, bunları bu oxuyanlara verirdi, bu kollektivləri, bunlar çıxardırdılar, bunu götürürdülər ortaya, cəmaata verirdilər keyfiyyətli musiqi. Mən Eldar Mansurov, əgər o bədii şuralardan keçməsəydim, bəlkə də mən bugün qabağınızda dayanmazdım. Niyə görə? Bir dəyə də deyim sizə. O vaxt o bədii şuralarda, hələ biz ki, mənim üçün hər şey yaxşı mı olurdu, keçmişəm. Mənim özümün haqda orada döyüblər, o bədii şurada. Götürmüşəm musiqini, görəm Cangir, Cangir deyib ki, bunu burasın, bərər etsəyin yaxşı olardı, bu keçməz. Get, gələn dəfə gələrsən, düzəldərsən. Tofiq Quliyev deyib, məsələn, burasın, bərənçik. Bax, belə-belə şeydə, hindikilərə söz demək mümkündür. Deyirsən, bunu burasın, düzəl, deyirsən, kimsən? Bax, budur sən, ona görə tamaşaçı değişib. Dinləyici değişir, onlar musiqi də değişir. Değişir, artıq değişir. İstəyərdik ki, bir bağlantı da yaradaq, birlikdə müzakirə edək. Bəstəkar Milli Konservatoriyanın direktoru Siyavuş Kərim ilə danışacaq. Siyavuş müəllim, hər vaxtınız xeyir olsun, salam verir sizə. Salam, hər vaxtınız xeyir. Xoş gördük. Xoş gördük. Siyavuş müəllim, bugün studiyamızda musiqi sənayesinin problemlərindən danışırıq. Təbii ki, Azərbaycanda son illərdə daha çox bunun bir biznes kimi böyüməsini müşahidə etmirik. Belə Eldar müəllim də problemləri sadaladı. Sizcə daha motivasiya edici əsərlərin ortaya qoyulması üçün bugün nə edilməlidir? Ümumiyyətlə, mən sizə deyim ki,
musiqinin əslində problemi yoxdur. Musiqi özü inkişaf edir. Amma əsas burada məsələ mən düşünürəm ki, Mədəniyyət Nazirliyi bu məsələlə məşğul olmalıdır. Musiqinin cəmiyyəti təbliğatı istiqamətində ümumiyyətlə Azərbaycan musiqisinin ümumiyyətlə beynəlxalq təbliğatı istiqamətində musiqinin təhsili istiqamətində onu Təhsil Nazirliyi artıq ümumiyyətlə belə götürsək, ümumiyyətlə götürsək musiqinin problemləri çoxdur və çox böyükdür. Və Azərbaycan musiqisinin, Azərbaycanın musiqisi kimi bir belə bir yüksək mədəniyyətin bu günləri belə bir vəziyyətdə yəni olması, yəni ki bundan daha da yüksək, daha da keyfiyyətli vəziyyətlər ola bilər. Əlbəttə ki bu biraz xoşa gəlməz haldır. Düşünürəm ki bu yeni təyin olmuş Mədəniyyət Nazirliyi artıq bu barədə yəqin ki onun hansı bir planları var və o cümlədən televiziyalı Belə, davam edəcəyik bağlantımıza. Eldar müəllim ilə sizinlə davam edək və qeyd olunur ki, əslində bir sıra ciddi tədbirlər görülməlidir. Əgər elə tədbirlər görülərsə, müəyyən mənada sonrakı mərhələdə biz irəliləyişlərə nail ola bilərik. Siz də təbii ki, bu platformadan istifadə edərək öz təkliflərinizi irəli sürə bilərsiniz. Bugün musiqimizin daha yaxşı formaya gətirilməsi üçün hansı addımlar atılmalıdır? Hər halda hansı addımlar atılmalıdır? Əvvəlcə o addımlar atılmalıdır ki, adamlar kimlər ki, bu işlə məşğul olur, kimlərə kitab çırılıb bu işlə məşğul olmaq, sərişləri sayılan adamlar. Musiqidə sərişləsi olan adamlara müraciət edilməlidirlər, sərişləsi olan, yəni ki, bu işi azdan çoxdan bilən adamlara müraciət olmalıdır, onların da fikrini öyrənmək lazımdır. Mən belə, biraz çətin məsələlərdir bunlar. Mən istəmədim, çox dərdə gedim. Çünki mənim arasında öyrə işlə. Siyavuş mənim biraz əvvəl dedi, burada aidiyyatı qurumlar, siz də qısa olaraq ona müraciət eləcək, deyək ki, Mədəniyyət Nazirliyi də məşğul olmalı. Tək Mədəniyyət Nazirliyi deyil. Dünyanın bir sıra ölkələrinə gəlin diqqət yetirək, biraz əvvəl elə biz dünyanın musiqi biznesindən danışdıq. Orada dövlət qurumları bu sahəyə müdaxilə eləmirlər. Amma sözün həqiqi mənası, sizin dediyiniz kimi, şov bazar deyil, orada artıq, hətta qonşu ölkələrdə şov biznes formalaşdırır. Nəyin ki, biz bazardan bu biznesə kesid eləyə bilək bu sahədə? Yox, bugün başa demək olar ki, bütün dünyada şov biznesdir. Klasikada şov biznesdir, xalq musiqisi də, estrada musiqisi də, hamısı şov biznesdir bugünlər, bütün dünyada. Yəni, baxar da klasikaya da. Vaxt vardı Beethoven, Çaykovski, Chopin, nə bilim, Mozart. Bu belə bəstəkardan əsərlər başqa tür gedirdəsə. İndiki proqramlara baxın da. Elə adamların adları ki, məsələn, baxıram, deyirəm, yeni adlardır da. Çox güman ki, böyle, məsələn, əcdaha bir musiqi var orada. Qulaq asıran musiqaları cırpırtdan başqa heç nə yoxdur orada. Bipa, papa, bipa, belə bir şeydir. Yəni ki, ayrı-ayrı səslərdir, səs yığınlardır, deyirlər, bu klasik musiqidir. Deməli, bugünün tələbatı klasik musiqinin bugünkü vəziyyətidir ki, belənçi musiqiləri sayırlar musiqi kimi, klasik kimi və verirlər qələmə. Belə baxanda bugünləri Beethoven də, Wagner də, nə bilim, Çaykov, bu da çox az ifa olunurlar. Bütün dünyada tək Azərbaycanı demirəm. Dünyada bu şeylər az ifa olunurlar. İstəyirdik ki, Siyavuş belə davam edək, çünki bağlantımıza qayıtdıq və Siyavuş müəllim, sizi eşidirik, buyurun. Sualınızı təkrarınızı qonaq edək. Xahiş edərdik ki, təbii ki, hansı ciddi tədbirlər görülə bilər ki, bugün biz ciddi elə əsərlər də görək ortada. Çünki əslində illərlə yazılmış əsərlər var, amma bugün musiqimizin böyük problemi olduğu bildirilir. Bu musiqidəki, sənayemizdəki problem nədən irəli gəlir? Ümumiyyətlə, mən sizə deyim ki, əlbəttə, Bəstəkarlar İttifaqı ilk növbədə belə problemlərə cavab verən bir təşkilat olmalıdır. Yenə də bayaq qeyd etdiyim ki, Mədəniyyət Nazirliyi, biz Milli Konservatoriyaların musiqinin təhsili məsələləri ilə məşğul olur və bizim üçün də mən sizə deyim ki, asan deyil. Çünki deyim ki, Təhsil Nazirliyində bir nəfər də olsun musiqi təhsili olan bir məmur yoxdur ki, bizim dəftərimizi eşidə bilsin.
Ama o ki kaldı bu problemlerin hallolması ümumiyyətlə musiqi industriyası var. Bunu Azərbaycanda yaradılması məsələsi mən çoxdan məsələni qaldırmışdım. Ama mesela məsələ hələ gedir. Ümumiyyətlə burada əsas bu festivalların, müsabiqələrin ve ümumiyyətlə her məsələlərə peşəkar musiqiçilərin cəlb olunması məsələsi çox önəmlidir. Bilirsiniz, musiqiyə təsadüfi insanlar var bunları. Çoxdur. Çox təəssüf olsun ki, çox təsadüfi insanlar var. Onlar da gəlib nəyəsə dəyər verirlər, nəyəsə qiymət verirlər. Və bu da əlbəttə ki, yaxşı bir hal deyil. Yəni ki, bizdə kifayət qədər yaxşı musiqi peşəkarları var. Və onların əlbəttə ki, bu işlərdə cəlb olması çox önəmlidir. İstər müsabiqələrdə, istər televiziyalarda, baxın, musiqi redaktorları, onların hansı birinin musiqi təhsili var? Yəni, bu məsələ ilə də maraqlanmaq lazımdır. Səs rejissorluğu məsələsi. Səs rejissorluğu, ümumiyyətlə Azərbaycanda bunun təhsili yoxdur. Musiqilərin, siz efirlərdə verilən musiqilərin keyfiyyətinə bir fikir vermişsinizmi? Bu bir, mən daha demirəm hansı musiqilər verilir. O, başqa bir məsələ. Yəni, mən yenə də bir demək istəyirəm ki, bugün musiqinin problemləri böyükdür və çoxdur. Amma musiqi bizim həyatımızın ayrılmaz bir hissəsidir. Və mənə bayaqları xəbər verdilər ki, bugünləri beynəlxalq musiqi günüdür. Valla, mənim bundan xəbərim yoxdur. Amma mənim üçün hər gün musiqiçi üçün bayramdır. Çünki Almanya'da deyirlər ki, musiqiçilər adi insanlardan seçilir. Çünki onlar Allah'a daha yaxındırlar. Və biz hər imkanımız var. Və ona görə bir gün əlbəttə ki, musiqi bayramı kifayət deyil. Təbii, indi bu olsun rəsmiyyət. Amma yenədir ki, bizim problemlərimiz çoxdur. Və əlbəttə ki, buna düşünürəm ki, musiqi mədəniyyətinə cavabdeh təşkilatlar maraqlanmalı və bu problemi aradan qaldırmalıdırlar. Bu əlbəttə ki, biz musiqi təşkilatımızı təsir eləyən Çox sağ olun, minnətdarıq sizə ətraflı məlumata görə. Eldar müəllim, sizdən soruşmaq istəyirəm. Bugün şov bazar əhli nə qədər çox olsa da, şov bazar əhli nə qədər çox olsa da, biz sizin Eldar Mansurovun əsərləri ilə böyümüşük və bu əsərlərdən biz zövq alırıq. Deməli, izləyicilər əslində peşəkardır demək olar, yaxşı musiqini biz istəyirik. Bəs niyə bu qeyd olunur ki, qeyri peşəkarlar bu bazarda hələ də var? Niyə onları sıradan çıxarmırıq biz? Əgər biznesdirsə bu sahə. Belə şeylər çox olur, var, yəni olacaq də, gələcək də. Mənə gəlir ki, çalışmaq lazımdır ki, peşəkarlıq itməsin, peşəkarlıq yox olmasın. Yəni ki, nə barədə peşəkarlıq? Yəni, bu işlə həqiqətən məşğul olan. Bu saat əksər hamısı həvəskarlardır. İstəyir ifaçılar, istəyir musiqi yazanlar, istəyir şeir yazanlar. Əksəriyyəti hamısı həvəskarlardır. Heç şehirdən də, məsələn, belə baxanda şehir yadı, poeziyanı bilməyən adamlar oturub mətin yazırlar. Mən baxıram, məsələn, nə inirlər bunlar, məsələn, hərdən, mənə bir gündə bir üç nə qədər şehir göndərirlər. Baxıram, hərə öz hissiyatını yazır, şehir kimi göndərir ki, bunu yaz yine. Mən əgər oturub olan hamısını başlasam yazmağa, mənə heç 100 il ömür də çatmaz bütün şehir yazılara yazmağa. Mənə gəlir ki, nə varsa hər şey düzələcək, hər şey nə varsa öz yerinə alacaq. Amma ki, bizim klasik dövrümüz daha qayıtmayacaq. Heç olmazsa ona yaxın bir səviyyədə çalışmaq lazımdır, nəsə eləmək. Yəni ki, düzdür, gələcəyin də bəstəkarları çıxacaq. Mən bilmirəm, kimlər çıxacaq. Necə ki, vaxt deyəcən Qara Qarayev, Zeyir Bey, Müslümün Qamayev, Fikrət Əmirov, Niyazi, bu cür adamlar məsələn çıxıblar ortaya. Yəni, öz əsərdəyədə bugünə qədər yaşayırlar. Onlar öz yaracılığında sübut edədilər ki, biz olmasaq da, cismimiz olmasaq da, bizim musiqimiz yaşayır, hələ yaşadacaq da bu mədəniyyəti. Yəni, Azərbaycan onların adı ilə bağlıdır. Mən çox istəyərdim ki, Azərbaycan deyəndə musiqini mən demək istəyirəm. Dalı gəlsin, dalı gəlsin. Arxasını, davamını istəyirik. Davam hələ görünmür. Amma nə vaxtsa olacaq? Çünki
insanlar eğer yaşayırlarsa, gelgide artım varsa, her şey içinden çıkacak, bestekarlar da çıkacak, şairler de, ressamlar da. Bugünlerde Tahir Salahoğlu'muz var, bugünlerde Torun Armanbiye'miz var. O demeyi diyor ki, ressamlık bugünle bitti. Klasik dövr bugünle bitti. Şimdi geleceğde nasıl taze bir dövr olacaktı, yani sosyalizm olmayacaktı. Nasıl başka bir ad koyacaklar da. Eldar müəllim, her zaman aslında nesil toqquşmaları baş verir bütün sahelerde. Belə deyim de, özündən sonra gələn nesli bəyənməmək her zaman olub. Yəni musiqidə də bu, rəssamlıqda da, bütün incəsənət növlərində də keçərlidir. Və gəlin bir üç dövrə bölək, həm Sovet dönəmini, ondan sonraki müstəqilliyimizin ilk dönəmləri və indiki dövrü. Doğrudan da mı hər dövrdə peşəkar mütəxəssislər yetişməyib, yoxsa bu sadəcə bir baxış bucağıdır məsələyə? Yox, mən deyərdim ki, Sovet dövründə peşəkarlar yetişib. Çünkü mektep vardı. Mesela herden indi bugünler diyende kabul edemirler ki ki Sovet sistemini ki yani ki Rus imperiyasıdır, Sovet imperiyası olup Zehir Bey Sovet imperiyası dövründe başlayıp yazmağa. Qara Qarayev, Fikret Əmirov, Şostakoviç'den ders alıblar, sonra başkasından ders alıblar. Cövdet Hacıyev, Tofiq. Bunlar Sovet dövrünün məhsullarıdır. Sovet dövründe mektep görürler bu adamlar. Bizim ikinci dövr dediğimiz vaxtda elə bir bəstəkarlar qalmayıb. Yəni, Xəyam Mirzadə idi, uzun illər kafedra müdürü idi, konservatoriyada bəstəkar idi. Onun yaxşı tələbələr yetişdirirdi. Bugünlər konservatoriyada elə müəllimlər yoxdur ki, gələcək üçün böyük bəstəkarlar yetişdirə bilsinlər. Böyük bəstəkarı yetişdirmək üçün böyük bəstəkar olmalıdır müəllimi. Mən bunu başa düşürəm, çünki ancaq ustad əlindən gələk çıxasan. Bir daha ki, hər əfərə də çınavlıqdır, nədir, ya da ki, adi bir müəllimdir, o yetişdirə bilməz. Eldar müəllim, elə qısa olaraq Sovet dövrünə nəzər salsaq, o vaxtı dahilər vardı, ona görə ki, məktəblər də vardı. Baxın, bugün peşəkarlar orta və daha yuxarı yaşlı nəsil nümayəndələridir. Onlar da deyək ki, bir neçə on ilikdən sonra onlara da ehtiyacımız olacaq. Siz deyirsiniz, daha çox optimistsiniz, pozitivsiniz, ardı gələcək. Bunda necə olacaq? Yəni, bundan sonra musiqinin ardı siz necə görürsünüz? Ardı yoxdur. Mən bayağı hər əvvəl çəkmədim o adları ki, gəlirəm də, orada Cövdət Hacıyev var, Akşin Əlizadəsi var, Musa Mirzəyev var. Bunların biz nə qədər əsərləri var, nə qədər gözəl əsərlər var. Bu əsərləri proqramlara salmaq lazımdır, bu əsərləri efirlərə çıxartmaq lazımdır, orkestrlərə vermək lazımdır. Orkestr nə qədər çalsın eyni şeyi. Onlara heç not da lazımdır qarşılarına qoymağa. Onlar əzbər bilirlər o əsərləri, orkestrin musiqiçiləri. Yəni, burası az ifa olunan əsərlər vermək lazımdır. Çünki düz olan da içində zəifləri də var, amma güclüləri də var. Güclülərin seçim vermək lazımdır. Bu əsərləri təbliğ eləmək lazımdır. Bunlara kim baxır bu işi? Kimlər təşkil edir konsertləri? Yəni, hər hansı bir tədbir, məsələn, qurvarda keçirilir və yaxud haradasa keçirilir bir konsert. Kim bunları şey? Çağırırlar elə adamları oxuyan ki, baxırsa, hamısı bugünün ən belə dəbdə olan oxuyanlardırlar. Mahnı buradan oxuyur, oradan yaddan çıxır. Amma ki, yaxşı musiqi istəyəndə gedirsən, girirsən internetə, açırsan YouTube-u, başlayırsan YouTube-da axtarmağa, filan kəsi, filan kəsi. Ya mahnı ilə tapırsan o ifaçını, ya da ki, ifaçı ilə tapırsan mahnını. Baxırsa, oyun zövq qalırsa. Hərdən, bunlar, məsələn, deyəndə ki, toy musiqisi. Görün, təmiz danışıq. Keçmişdə, Sovet vaxtında, hazır Bakıda toylarda kimlər oxuyurdu? Akif İslamzadə idi, Hüseyin Ahadiyev idi, nə bilim, Rubaba Muradov oxuyurdu, Alim Qasımov oxuyurdu. Yəni, çox adamlar, hamısı tanımış adamlardır. Bunların oxuduğu əsərlər də, istəyir mahnısı, istəyir nəsə bir romansı, neysə, hamısı səviyyəli musiqilərdir. İndi amma bax ki, mən utanıram o sözləri burada televizyonda işlədim, deyəcək və kərdər də mahnılara elə sözlər çəkilir, qoşurlar mahnılara. Yeridir, vaxt vardır, bunlar ara mahnısı sayılırdı, bu günlər bunlar hamısı efir mahnısı sayılır. Bunları mən Eldar Mansur istəyə bilmərəm onlar orada, mənim səlahiyyətində döyürüm. Onun səlahiyyətləri adamlara müraciət etmək lazımdır.
Eldar müəllim, son olaraq Qarabağla da bağlı sual vermək istəyərdim. Çünki hazırda biz təbii ki Qarabağ azad olunandan sonra ora qayıdış planını qurmuşuq və hər formada Azərbaycanı, Qarabağımızı təbliğ etməliyik bütün dünyaya. Siz Qarabağla bağlı ən çox əsər yazan bəstəkarlardan birisiniz. Qarabağla bağlı musiqi siyasətimiz necə olmalıdır? Qarabağ özü elə musiqidir Qarabağ sözü deyəndə. Qarabağ sözü özü musiqidən ibarətdir. Çünki Azərbaycana Qarabağ qədər ifaçı, gözəl ifaçı, gözəl səslər, gözəl instrumental ifaçılar verən başqa bir bölgə bu qədər olmayıb. Nə qədər ki Qarabağ verib bu musiqiçiləri. Musiqi özü də elə Qarabağda da çox inkişaf edib. Yəni ki, Azərbaycanda bir neçə bölgələr olub. Bakı məktəbi olub, Şamaxı məktəbi, bir də Şuşa məktəbi olub. Hər biri ayrı-ayrılıqda veriblər bunlar öz təyfələrini. Qarabağ, deyəndə ki, Qarabağ özü ayrıca bir məktəbdir. Özü də ki, prezidentimiz də bu yaxınlarda elan edir Şuşanın Qarabağın, Azərbaycan mədəniyyətini deyəm ki, növrəsi. O, çox düzgün eləyib bu işi. Yəni ki, doğrudan da musiqi, deyəndə sahəsi Qarabağına çox bağlıdır. Qarabağca mənə gəlir ki, elə bir şey lazımdır. İlk növbədə mənə gəlir, orada bir konservatoriya açmaq lazımdır, mütləq. Çünki oran, həm rapər, əvvəla buradan yaxşı bir müəllimləri buradan göndərmək lazımdır orada məsələn də. Öyrətsinlər, özü də xanəndəlik sənəti, deyərdim ki, sırf çox vaxtı orayla bağlayırlar. Çünki oran abu havasıdır, nə bilim, suyudur, nə bilim, çox şey var orada da. Orada daha yaxşı olacaq inkişaf mənə gəlir ki, o qalb musiqiçiləri üçün. Yəni, klasik tərəf yüzləri deyə belə baxanda hamısı. Yəni, Azərbaycanda bu il əgər iki tərəf konservatoriya varsa, mənə gəlir ki, birini də mütləq açmaq lazımdır Qarabağda, Şuşada. Çünki Şuşada oradan da mərkəz sayılır. Mən vaxtda çox yazmışam musiqilər. Mənə gəlir ki, başqaları da yazılır, amma təxmini bilirəm ki, məndən çox yazan yoxdur. Niyə görə? Çünki açığı, mən birinci günündən bu 90-cı ildən bugünə qədər mənə çox toxunub bu mövzu. Onu əvvəllər çox kədərli şeylər yazırdım. Yəni ki, o ağaddaş oxumuşdu, qaçqınam, köçkünəm, sonra qalq-qalq olu torpaqdı. Yəni, sonradan bu sonuncu müharibə dövründə də bir xeyli musiqilər yazdım. Əsasən marş ritmində idi. Əsasən döyüşə çağırış idi, xalqın bir növ hamısının birləşməyi, bu tipdə mahnılardı yazırdım. Başqaları da yazırdı, tək özümü deməyəm, o qədər adamın musiqilərinə xoşum gəlir ki, hərdən bu qulağı sıram Qarabağ haqqında, Şuşa haqqında elə şeylər yazırdı, orada adamın ürəyinə toxundu o musiqilər. Mənim gəlir, hər şey irəlidədir, yaxşı olacaq. Çox sağ olun, minnətdarıq sizə, studiyamızın qonağı olduğunuz üçün və musiqi sənayesini necə inkişaf elətdirə bilərik, bu barədə fikirlərinizi bizimlə bölüşdürürüz. Mən bir dənə şey deyim sizə, paraca sonda, siz sənaye deyirsiniz, mən musiqi, zavod, fabrik deyir ki, sənaye eləşdirir. Musiqi sənətini, gəlin, bərə deyişir o sözü sənayeni. Bundan sonra musiqi sənətidir. Çünki bu sənətdir. Onu elə sənəti sənaye eləmək lazımdır. Kimlər sevdiyiblər, heç olmazsa siz qoymunları sənaye eləməyə. Başda. Çox sağ olun, minnətdarıq sizə, studiyamızın qonağı olduğunuz üçün. Belə, elə musiqi sənətimizi necə inkişaf elətdirə bilərik? Bu barədə çalışdıq ki, müzakirə aparaq. Digər aktual mövzumuz da var. Vaxtımız məhdud olduğu üçün istəyərdim ki, tez bir formada həmin mövzuya da keçək.